Efendim Şamakı'da ilk oyun kesildi. Futbolun bölgeye kayılışı hashtagıyla sosyal şebekelerde bunu anca paylaşırlar ki futbol bölgede gözeldi. Sizin bu arada düşünceleriniz ne? Hayırlı olsun. Tabii ki güzel bir andı. Çünkü Şamakı ilk oyunu burada geçirdi ve bizim stratejimiz uygun olarak növbəti illərdə də Premier Liqada daha çox bölgə komandaları görəcəksiniz. Hal-hazırda lisensiyalaşdırma prosesi gedir. Artıq müraciətlər gəlib, sənədlər baxılır və may ayında artıq müvafiq qərar qəbul olunacaq. Təbii ki, bugünkü oyunda sevinci haldır ki, stadionda azərkeşlərin sayı çox idi və əminəm ki, növbəti oyunlarda da azərkeşlərin sayı ancaq çox olacaq. Oyunla bağlı düşünürəniz necədir? Yani? Maraqlı oyun keçdi. Azərkeşlər qollar da gördü. Sevdici haldır ki, F komandası ilk oyunda. Sonra isə Neftçi qalib gəldi. Amma bu futboldur. Əsas odur ki, tam sizlə razıyam ki, bölgəyə futbol qayıdıb və bu sevdici haldır. Və əminəm ki, növbəti illərdə də futbol coğrafiyası yenə də bərpa olunacaq, belə deyim. Dediniz ki, sevdiləşdirmə komitəsi müraciətlər daxil olub. Hansı bölgələrin komandalarından yəni, daxil olub? Onlar seçə bilərsiniz. Artıq Tovuzdan müraciət olunub, daxil olub və Kəpəzdən. Ve Zaqatalada narazılığı yaşayan çempionatda uğurlu çıxış edir divizyonda. Biz də qayıtmaq istəyirik. Əslində, hər bir klub müstəqildir və müraciət edə bilər. Lakin Zaqatala Futbol Klubu müraciət etməyib. Lisensiyalaşdırma prosesində iştirak etmək üçün digər klublar iştirak edib müraciət ediblər. Xanım, deyilmiş ki, iki komanda olacaq. Yəni, müraciətlər çox olsa komandaların sayı artırıla bilərmi? Sözün düzü bizim strategiyamızı uyğun olaraq biz planlaşdırıq iki komanda daxil olsun. Sonra isə növbəti illərdə təbii ki, komandaların sayını planlaşdırırıq çoxaltmağa. Yəni, belə deyək də, biz biraz qeyri-peşəkar yanaşsaq, 4-5 komanda, 6 komanda dərhal daxil edə bilərik. Amma inandırım sizə, bu davamlı olmayacaq, stabil olmayacaq və bir neçə ildən sonra yenə də həmin komandalar bağlanacaq və yaxud birinci divizyona düşəcək. Ona görə gəlin, stabil şəklində inkişaf edir. İndidən demək tezdir, amma risk nə qədərdir növbəti mövsüm üçün 2-dən az sayda ola bilərmi klub? Təbii ki, risklər hər zaman mövcuddur, force major ola bilər, bununla bağlı da katiblik baxır bu məsələlərə ki, bu riskləri azaldaq və maksimum dərəcədə həmin gələn komandalara dəstək göstərək. Misli ilə anlaşma prosesi nə yerdədir? Amin müəllim deyir ki, Elxan müəllim cavab verə bilər, nə yeniliklər gözlənir bu məsələdə? Təbii ki, daimi danışıqlar aparılır və ümumi biz böyük bir layihə düşünürük. Böyük bir bundan bağlı da sizə məlumat verəcəyik. Hal-hazırda bizim əsas gücümüz o idi ki, bu iki yeni komanda, belə deyədi, yeni komanda deyədi ki, Premier Liqa yenə də komandaya davam eləsin növbəti mövsüm və Futbol İnkişaf Fondu da maksimum futbolumuza dəstək olsun. Yəni, Futbol İnkişaf Fondu da fəaliyyətini başlayıb. Bildiyiniz kimi, müşahidə şurası da var. Artıq nümayəndələr də açılacaq növbəti aylarda və Futbol İnkişaf Fondu bununla bağlı. Biz çox ümidvarıq ki, Futbol İnkişaf Fondu klublarımız üçün böyük bir dəstək olacaq. Yəni, deyilənlərə görə gələn mövsüm hər kluba, Premier Liqada iştirak edəcək hər kluba yəni, müəyyən maliyyə ayrılacaq həmin şirkət tərəfindən. Bu nə qədər doğrudur və 1-2 milyon arası gözlənir bu maliyyə olmaq. Bilirsiniz, bununla bağlı biz bir neçə il bundan qabaq da layihə təqdim etmişdik müxtəlif qurumlara və bu layihə hal-hazırda da davam etdirilir. Gəlin, mən əvvəlcə nə işlədim, çünki istəyərdim ki, bir müsbət cavablar alaq. Öz tərəfimizdən işimizi düzgün quraq ki, bu layihə alınsın. Əqəmən, Millinin çıxışlarıyla son iki oyunda uduzmaq çox müzakirə olundu, tənqid olundu və qarşıda iyun ayında bizi ağır qrafikdə oyunlar gözləyir. Nə gözləyirsiniz Milli komandadan? Təbii ki, hər oyunda 3 xal göstərdik. Yoldaşlıq oyunda təfsirlər olsun, komanda yaxşı nümayiş bitdirmədi və rəsmi oyunlarda ancaq gələ də gözləyirik.
AFA rəhbərliyindən Debiazinə xüsusi bir danışıqlar oldu mu? Yəni bütün belə deyək də ölkə futbol istismariyyəti tənqid edilir deyə bu tənqidləri nəzərə alıb ona xüsusi bir tapşırıq verildi mi? Yəni yoldaşlıq oyunlardan sonra. Nəticəyə görə də yəni təbii ki, yəni hər oyundan sonra yoldaşlıq oyunu məqsədi komandanı sınaqdan keçirir. Yoxlama, futbolçuları, müxtəlif futbolçulara dəvət göndərmək və yoxlamaq onları. Lakin təbii ki, biz də istəyirik ki, baxmayaraq ki, yoldaşlıq oyundur, qələbə qazanaq, qalib gəlir həmin onlarda. Amma əsas məqsəd təbii ki, rəsmi oldum. Yəni, bütün ölkə futbol istismariyyəti tənqid edilir deyə bu tənqidləri nəzərə alıb onlara xüsusi bir tapşırıq verildi mi? Yəni yoldaşlıq oyunlardan sonra. Nəticəyə görə də yəni. Təbii ki, yəni hər oyundan sonra yoldaşlıq oyunu məqsədi komandanı sınaqdan keçirir. Yoxlamaq, futbolçuları, müxtəlif futbolçulara dəvət göndərmək və yoxlamaq onları. Lakin təbii ki, biz də istəyirik ki, baxmayaraq ki, yoldaşlıq oyundur, qələbə qazanaq, qalib gəlir həmin oyunlarda. Amma əsas məqsəd təbii ki, rəsmi oyunlarda hər oyunda, bir də deyirəm, hər oyunda 3 xal qazanmaq. Elxan, Debiazla sözləşmişəm. Bu günlərdə İtaliya mətbuatının açıqlamasında millidə xarakter problemi olduğunu bildirmişdi. Bundan bağlı nə deyirsiniz? Təbii ki, baş məşqçi öz fikrini sərbəst ifadə edə bilər. Və çox söhbətlər oldu, müxtəlif interpretasiya oldu sözlərdə, amma sonra isə səhv eləmirəmsə İtalyan dilində təqsib elədi və video yazısı çıxdı və mən də xahiş elədim tərcüməçilər tərcümə etdilər və orada da sözün düzü təhqir edici heç bir şey görmədik və təbii ki baş məhkinin öz münasibətləri var futbolçularının, o tam fərqlidir bizim, mənim və yaxud idman direktorun və baş katibin olan futbolçularla münasibət baş məhkədən fərqlidir. Ona görə o müxtəlif o münasibətləri onlarla qurub və quracaq təbii ki və mən düşünürəm ki, mətbuata nə qeyd edirsə o futbolçulara toplanır zamanı da deyir. Olur, sən.